İki gün əvvəl Quba rayonunun Əski Qırıq kəndində itkin düşən 6 yaşlı Quba şəhər sakini Əliyev Natiq Namikoğlu avqustun 30-da tapılıb. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları balacanı bugün səhər saatlarında Əski Qırıq və Költəpə kəndləri arasındakı meşə massivindən itkin düşdüyü yerdən 6 kilometr məsafədən tapıblar. Hadisə şahidlərinin bildirdiyinə görə tapılarkən meşədəki yarığına sığınan Natiq 2 gündən çox ac qaldığı üçün halsız olub. Natiq Əliyev dərhal Quba rayon mərkəzi xəstəxanasına gətirilərək tibbi müayinədən keçirilib. Xəstəxananın həkimi Ayaz Səfərov bildirib ki, uşaq hər hansı xəsarət və həyatı üçün təhlükə yoxdur. Xəstə dərhal monitor müşahidəsinə götürüldü və xəstənin hemodinamik göstəriciləri müəyyən edildi. Xəstə uşaq həkimi ilə birgə müəyyən müayinələr aparıldı və uşağın hal-hazırda huşu aydındır, verilən suallara cavab verir. Həyatı üçün heç bir təhlükə yoxdur. Natiqin atası Namiq Əliyev övladının tapılmasında yardımcı olan bütün əlaqədar təşkilatların nümayəndələrinə minnətdarlığını bildirib. Yarğanın içində olub, 2 gün, 3 gün acısız qalıb. Şükür Allahın böyüklüyünə. Şükür tapılıb, salamatdır. Möcüzədir. Çox möcüzədir. Allahdan qurban olma Allaha. Yenə deyirəm, çox sağ olsunlar. Bütün aidiyyət orqanlar əziyyət çəkiblər. Allah köməkləri olsun hamının. Natiq Əliyev avqustun 28-də saat 16:00 radələrində meşəlik ərazidə yerləşən istirahət mərkəzlərində keçirilən xınayaqda mərasimi zamanı itkin düşmüşdü. Axtarış əməliyyatlarına Fövqəladə Hallar Nazirliyinin Xüsusi Riskli Xilas Etmə Dövlət Yanğından Mühafizə Xidmətlərinin, Mülki Müdafiə Qoşunlarının və Şimal Regional Mərkəzinin Axtarış Xilas Etmə Qüvvələri polis əməkdaşları cəlb olunmuşdu. Xəyalə Məmmədova, Elxan Yusifli, Hümbət Məmmədov, Azərtac, Quba.